Bərdə rayonu Darğalar kəndində yüksək gərginli işıq dirəyi qırılıb. Metrələrlə uzunluğu olan işıq xətti isə əhalinin əkin sahəsinə və işlək yolun üstünə düşüb. Hadisənin üstündən günlər keçməsinə baxmayaraq nə işıq xəttini, nə də işıq dirəyini təmir edən yoxdur. İzləyicilərimiz, bax bu bizim, bura bizim Bərdə rayonu Darğalar kəndidir. Deməli, bu gördüyünüz yüksək gərginlikli elektrik xətti qırılıb. Bütün burada gördüyünüz pay torpağı sahələrin hər birini ən azından zəbt edib. Bax, bu göz qarşısındadır. Bax, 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 baxın, baxın. 185, 199, Azəri Enerji, Azəri Işıq, ondan sonra Bərdə rayon İcra Hakimiyyəti, Bərdə rayon Azəri Enerji, İşıq İdarəsi deyirik də biz. Hara getmişik, qardaş, gəlib baxan yoxdur ki, bu niyə belə olub, bu niyə yerinizə, elə bil yəsi yoxdur da. Mələtək, bu boyda gərginlikli xəttin sahibi olmaya bilər, hə? Bu boyda öz başınalıq olar. Hara gedirik, nə inirik, gəlib baxan yoxdur. Bax, gördüyünüz kimi, gəlib bizim torpaq sahəsini zəbt edir, bax, yerdədir. Burada nə traktorist gələ bilir, nə əkin əkə bilirsən. Bax, gördüyünüz kimi göy-göyərti sahəsidir. Bax, heç kim qorxusundan gələ bilmir. Gördüyünüz kimi, bax, gördüyünüz bütün şalbanlar aşıb sahələrə. Bütün şalbanlar aşıb, amma heç kəs buna bir baxmır. Xayiş edirəm, bu haqqında bir ölçü götürülsün. Gəlsin, iştək xətti olsə ləğv eləsinlər, iştəkdirsə bərpa eləsinlər. Hər nəsə də bu, ən azından bu yerdən götürmək lazımdır. Bu, belə bir abırçılıq olar. Harazan gəlsin, deyir, yazılı ver. Yazılı versə, səhv verdin. Xayiş edirəm, buna bir ölçü götürərsiniz. Bax, bax, gördüyünüz kimi yonca sahəsini, hər şeyi zəbt edir. Taxıl sahəsini, bax, yolun ortasındadır. İkisi göylə gedir, biri də yerdə.